Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Donetsk vilayətinin işğal altında olan Makayevka şəhərində Ukrayna silahlı qüvvələrinin işğalçı Rus ordusunu yanacaqla təmin edən neft bazasına endirdiyi zərbənin görüntüləri yayımlanıb. Yanığın hər birində 5000 ton yanacaq olan 4 rezervuarı əhatə edib. Görüntülər Ukrayna Telegram kanallarında paylaşılıb. Həmin görüntüləri sizə təqdim edirik.